Sual verilir ki küfür sözünü aydınlaştırar, zahmet olmasa küfür kalpte de olur mu? Yani emelde ve dilde olmadıkta yine küfür sayılır mı? Elbette küfrün əsli qəlbdir. Küfrün əsli qəlbdir. Küfür yani inanmamaqdır. Küfür inanmamaq. Məsələn, münafiqlər. Münafiqlər zahirən özlərinin müsəlman olduğunu deyir, göstərirlər. Amma qəlblərində kafirdirlər. Heç inanmırlar. Deməli, yəni qəlblərində insan yəni küfr edərsə, əsas da qəlbdir. Kafir olur. Yəni bir və sadəcə vəsvəsə gəlməsi onu insan dəf etməlidir. Və ona görə ayədə Allah Teala buyurur ki, İllə mən ukrihə və qalbuhu mutmainnun bil iman. Kim küfür sözü söyləməyə məcbur edilərsə və qəlbi imanla dolu olduğu halda, qəlbi imanla rahat olduğu halda, mutmain olduğu halda küfür sözü söyləməsi onu küfrə düşürmür. Yəni ona görə bir günah yoxdur. Amma bir də var insan o küfür sözü söyləməklə yanaşı qəlbi də artıq onu etiraf edirsə, o kafir olur. Deməli, küfür əsasən qəlbdə olur. Sonra o dediyi sözlər də onu İslamdan çıxara, küfrü sözlər onu İslamdan çıxara bilir.